vaxtınız xeyir olsun. Kanal 13 Nefrində xəbərlər izləyirsiniz. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Bugün Azərbaycan Milli Azadlıq Hərəkatının lideri Əbülfəz Elçibəyin doğum günüdür. İyunun 24-də Azərbaycan Xalq Cəbhəsinin lideri və ölkənin ikinci prezidenti Əbülfəz Elçibəyin doğum günüdür. Əbülfəz Qədir Quluoğlu Əliyev 24 iyun 1938-ci ildə Naxçıvan Muxtar Respublikasının Ordubad rayonunun Kələki kəndində anadan olub. 7 illik Unus kənd məktəbini bitirdikdən sonra Ordubad şəhər bir saylı orta məktəbində təhsilini davam etdirib. 1957-ci ildə Bakı Dövlət Universitetinin Şərqşünaslıq Fakültəsinin Ərəb Filologiyası şöbəsinə daxil olub. 1962-ci ildə təyinatlı SSRİ Hidrolayihə İnstitutunun Bakı şöbəsində tərcüməçi işləyib. Əbülfəz Elçibəy hələ tələbəliyi illərindən Sovet rejiminin müstəmləkə siyasətinə qarşı mübarizə aparmış, gizli tələbə dərnəkləri yaratmış və azadlıq ideyalarını geniş şəkildə yaymışdı. 1975-ci ildə həbs edilməsi də onu yolundan döndərə bilməyib. 1988-ci ildə Xalq Hərəkatı başlananda məhz Elçibəy onun öndərlərindən biri oldu. O hərəkatın təşkilatlanmış forması olan Azərbaycan Xalq Cəbhəsinin yaradanlardan biri və ömrünün sonuna dək onun əvəz edilməz sədri olub. 1992-ci il iyunun 7-sində prezident seçilən Əbülfəz Elçibəy bir il sonra Gəncədə başlayan hərbi qiyamdan sonra Bakını tərk edib və 1993-cü il iyunun 17-sində doğulduğu Ordubad rayonunun Kələki kəndinə gedib. İyunun 24-də Milli Məclisin qərarı ilə səlahiyyətlərinə son verilmiş Əbülfəz Elçibəy fəaliyyətini Azərbaycan Xalq Cəbhəsi Partiyasının və Bütöv Azərbaycan Birliyinin sədri kimi davam etdirib. Uzun sürən ağır xəstəlikdən sonra 2000-ci ilin avqustun 22-sində Türkiyənin Ankara Dövlət Xəstəxanasında dünyasını dəyişən Əbülfəz Elçibəyin nəşi Bakıya gətirilərək Fəxri Xiyabanda dəfn edilib. Sosial şəbəkələrdə Azərbaycanda koronavirusa yoluxan iki jurnalistin vəziyyətinin ağır olduğuna dair paylaşımlar edilir. Jurnalistlərin özləri isə bu barədə müxtəlif müraciətlər və statuslar paylaşır. Bir neçə gün öncə koronavirusa yoluxan Politra qəzetinin əməkdaşı Nigar Abdullayeva, onun qardaşı Cəbhə İnfo xəbər portalının əməkdaşı Müşfiq Abdullayev və həyat yoldaşı Gülşən Abdullayeva COVID-19-a yoluxub. Test nəticələri müsbət çıxan 3 nəfər atletlər kəndinə yerləşdirilib. Lakin onların vəziyyətinin ağır olduğu lazımi həkim müdaxiləsinin edilmədiyi deyilir. Müşfiq Abdullayev sosial şəbəkə hesabından vəziyyəti ilə bağlı məlumat paylaşıb və qeyd edib ki, təcili tibbi yardım əməkdaşları onları xəstəxanaya aparacağını desələr də atletlər kəndinə gətiriblər. Məsələ ilə bağlı tibbi ərazi bölmələrinin idarə etmə birliyinin mətbuat katibi Rəvan Əliyev isə söz gedən jurnalistlərlə bağlı zəruri tapşırıqların verildiyini bildirib. Belə ki, Rəvan Əliyev jurnalistlərlə bağlı məsələnin adiyyatı şöbəyə yönləndirildiyini və prosedur qaydalarına uyğun şəkildə lazımi tədbirlərin görüləcəyini vurğulayıb. Məhkəmə Şəmkir rayon icra hakimiyyətinin başçısı Alim Paşa Məmmədovun Şəmkir Şampan Şərabları Açıq Səhmdar Cəmiyyətinin direktoru Hafiz İbrahimova qarşı şikayətinə baxdı. Şəmkir Şampan Şərabları Açıq Səhmdar Cəmiyyətinin direktoru Hafiz İbrahimov verdiyi açıqlaması zamanı Səbail rayon məhkəməsində hakim Ülviyyə Şikirovanın sədirliyi ilə başlayan məhkəmə prosesində Şəmkir rayon icra başçısı Alim Paşa Məmmədovun şikayətinin təmin edilmədiyini bildirib. Qeyd edək ki, Alim Paşa Məmmədov iş adamının onun şərəf və ləyaqətinin alçaltdığını iddia edərək Azərbaycan Respublikası Cinayət Məcəlləsinin 147.1 və 148-ci maddələr ilə Hafiz İbrahimovun cinayət məsuliyyətinə cəlb edilməsini istəyirdi. 9 gündür COVID-19-a görə xəstəxanada müalicə alan Ramin Qurbanov adlı şəxs dünyasını dəyişdi. Raminin ölüm xəbərini eşidən anasının da bu dərdə dözməyib dünyasını dəyişdiyi deyilir. Ötən gün doğum günü olan mərhumun dostları sosial şəbəkələrdə əvvəlcə təbrik, daha sonra isə başsağlığı mesajı yazıblar. Bu haqda sosial şəbəkədə Teymur Acıyev məlumat verib. Deyirdilər, koronavirus cavanlara toxunmur, canı sağlam olanlar hiss etmirlər.
Belə deyilmiş. Koronavirus tanıdığım ən gözəl insanlardan birini bugün dünyadan apardı. Bugün doğum günüydü. Herkes onu təbrik edirdi. Akşama doğru tanışlarının hər biri Raminin ölüm xəbəriyle sarsıldı. 9 gün idi xəstəxanada korona ile döyüşürdü, amma məğlub oldu. Biraz önce anasının da bu dərdə dözə bilməyib dünyasını dəyişdiyini eşitdim. Bu bəla hələ neçə canlar alacaq, deyə Teymur Acıyev bildirdi. Bişkek Məhkəməsi Qırğızistanın sabiq prezidenti Almazbek Atambayevin əmlakı müsadirə olunmaqla 11 il 2 ay müddətinə azadlıqdan məhrum etdi. Almazbek Atambayev kriminal avtoritet Əziz Batukayevin qanunsuz olaraq azad edilməsi iddiasında korrupsiyanın təşkilində təqsirli bilinib. Atambayev həmçinin dövlət rütbələrindən, mükafatlardan, prezidentin sərəncamlarından və fəxri adlardan məhrum edilib. Xatırladaq ki, sabiq prezident Atambayev 2019-cu ilin avqustunda rəsmi olaraq həbs edilərək korrupsiyada ittiham edilmişdi. Qırğızistan Milli Dövlət Təhlükəsizlik Komitəsinin xüsusi təyinatlı qüvvələri Atambayev avqustun 8-də Koydaşdan onun iqamətgahına ikinci dəfə baskın edərək həbs edib. Təhlükəsizlik qüvvələri və prezidentin tərəfdarları arasında baş verən qarşıdurmalar zamanı xüsusi təyinatlı qüvvələrin bir əsgəri ölmüş, 100-ə yaxın insan isə yaralanmışdı. Sağ olun, daim yenilənən kanalımızı izləməyi unutmayın.